Nə yatmısan, qoca vulkan, səninləyəm. Ayağa dur, Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu şəhriyar haraydı, bu bəxtiyar haraydı. Ayağa dur, Azərbaycan. Bunu bizə zaman deyir, məzarından baş qaldıran baban deyir. Aslanov Niyazi Şərəfxanoğlu, 25 dekabr 1960-cı ildə Goranboy rayonunun Tapqarqoyunlu kəndində dünyaya göz açıb. Orta məktəbi doğulduğu kənddə bitirib. 1979-81-ci illərdə Rusiyanın Altay diyarında hərbi xidmətdə olub. Hərbi xidmətini başa vurduqdan sonra doğma kəndinə qayıdan Niyazi təhsilini Ağdam Kənd Təsərrüfatı Texnikumunda davam etdirib. Əmək fəaliyyətinə safxozda aqronom kimi başlayıb. Respublikamızın erməni təcavüzünə məruz qalması, Qarabağ problemi onu gecə-gündüz narahat edir, axıdılan nahaq qanlar varlığını silkələyirdi. 1988-ci il, Goranboy rayonunda özünü müdafiə dəstəsi yaradılır. Dəstəyə ilk yazılanlardan biri də Niyazi olur. Ermənilərin azğınlığı onu hərbi texnika axtarıb tapmağa sövq edirdi. Döyüş yoldaşları ilə birlikdə sıradan çıxmış iki tank ələ keçirib təmir etdirir, onları döyüş vəziyyətinə gətirir. Həmin tanklarla təkcə Tapqarqoyunlu kəndinin deyil, rayonun bir sıra başqa kəndlərini də erməni hücumlarından qorumağa müvəffəq olurlar. Niyazi Aslanov Goranboy özünü müdafiə batalyonunun tərkibində Şəfəq, Gürzallar, Todan, Sarısu, Tərtər və Ağdam bölgələrində gedən döyüşlərdə rəşadətlə vuruşur. O, 4 may 1992-ci il tarixdə Tapqarqoyunlu kəndinin yaxınlığındakı Yaltağıl deyilən yerdə keçirilən əməliyyat zamanı qeyri-bərabər döyüşdə öz komandiri İsfəndiyar Əsədovu ölümdən xilas edərkən qəhrəmanlıqla həlak olur. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Aslanov Niyazi Şərəfxanoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Tapqarqoyunlu kəndində, orta məktəb və Naftalan şəhərindəki küçələrdən biri onun adını daşıyır. Goranboy şəhərində büstü qoyulub.